Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan 250 kilometrlik radiusda izlənilən atmosfer proseslərinə əsasən 13 iyun saat 12 radələrində Respublikanın qərb ərazilərində tam buludlu, əsasən yağmursuz, lakin bəzi dağlıq və dağətəy ərazilərdə arabir yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi dağlıq və dağətəy ərazilərdə arabir yağıntılı olacağı, şimşək çaxacağı gözlənilir. Yağıntıların ayrı-ayrı yerlərdə arabir intensivləşəcəyi, çaylarda sululuğun artacağı, dolu düşəcəyi proqnozlaşdırılır.